Ukrayna'dan canlı bağlantımız var. Baş verenlere emektaşımız Mübariz Aslanov'dan işitəcək. Mübariz, sabahınız xeyirli olsun. Hər vaxtınız xeyirli olsun. İslam, Baku TV izləyicilərini Ukrayna'dan paytaxt Kiyev'den salamlayırıq. Ötən gecə, ötən gün, ötən axşam da Ukrayna'nın bütün bölgələri, o cümlədən Kiyev'de də həyəcan siqnalları yenidən ara verməyib. Xüsusilə səhər saatlarında, səhərə yaxın Kiyev vilayətində gecə və səhərə yaxın bu təkrar baş verib. Bu da onun əlamətidir ki, yenə də ola bilsin ki, vilayətə, şəhərə havadan hücumlar təşkil olunur və onun qarşısı alınır və yaxud da ki, gözlənilir. Bundan başqa ötən gün, ötən axşam yenə də artıq son bir ayda üçüncü, dördüncü dəfə bütün Ukraynanın şəhərləri, bütün vilayətləri, şəhərləri üzrə həyəcan siqnalı verilib, həyəcan siqnalı eşidilib. Bu da onun əlamətidir ki, Ukraynanın istənilən şəhərinə havadan hava hücumu gözlənilir. Eyni zamanda Donetsk vilayətində və Luganskı vilayətində döyüşlər davam edib. Donetskı vilayətinin Baxmut istiqamətində Rusiya silahlı qüvvələri hücumlarını şiddətləndiriblər, artırıblar. Paralel olaraq isə Xerson istiqamətində Ukrayna silahlı qüvvələri işğal olunmuş əraziləri geri qaytarmaq üçün əks hücumları artırıblar və daha yeni yaşayış məntəqələrinin azad olunması üçün yeni əks hücumlar təşkil ediblər. Bundan başqa Dnepropetrovsk vilayətinə, Odessa vilayətinə, Nikolayev vilayətinə yenidən raket hücumları olub, onların əksəriyyəti Ukrayna hava hücumundan müdafiə qüvvələri tərəfindən qarşısı alınıb. Lakin müəyyən qismi isə çox təəssüf ki, dağıntılara səbəb olub. Yəni raket əraziyə düşüb və dağıntılara səbəb olub. Təşəkkür edirik. Çox sağ olun, Mübariz. Sağ olun. Şərqi Avropa Bürosu üzrə müxbirimiz Mübariz Aslanov Ukraynada baş verənləri diqqətimizə çatdırdı.